Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti tərəfindən Dövlət Sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi sahəsində tədbirlər davam etdirilir. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən publika aza verilən məlumata görə, bugün saat 6:15 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin Füzuli rayonunun Böyük Bəhmənli kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində sərhəd naryadı tərəfindən 2 nəfər naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində dövlət sərhədini pozması müşahidə olunub. Sərhəd zastavası silaha komandası üzrə qaldırılıb. Xidmətə ərazi tam qapadılıb. Sərhəd naryadının dayan əmrini icra etməyərək geri qaçan sərhəd pozucularına qarşı Azərbaycan Respublikasının dövlət sərhəd haqqında Azərbaycan Respublikası qanununun tələblərinə tam uyğun olaraq silah tətbiq edilib və onlardan biri yaralanıb. Digər sərhəd pozucusu hadisə yerindən qaçaraq müqabil əraziyə keçib. Yaralı sərhəd pozucusuna dərhal ilkin tibbi yardım göstərilib. Füzuli rayonunun diagnostika mərkəzinə təxliyəsi təşkil olunub. Hadisə yerində 2 bağlamada ümumi çəkisi 5,3 kg narkotika bənzər maddələr aşkar olunub. Hadisə ilə əlaqədar cinayət işi başlanılıb. Zəruri əməliyyat istintaq hərəkətləri həyata keçirilir.